O söhbətin kökünü bilən yoxdur. Mən Ləlbinə Abbasqıriyeva ilk könüllü 90-cı illərdə körpü uşağımla, burada bir çoxlu deyir ki, mənim uşağım hiç gerinmirdi. Uşağım götürür birbaşa ərmi paveskası ilə. Müharibədən qorxub qaçan ərmi paveskası ilə mən getmişəm döyüşə. Mən bugün istədiyim bilirsiniz nədir? Mən konkret deyəcəm, biz nalınları qarnımız toxdu. Əsas bir şey var ortalıqda. Bizim şərəfimizin xasiyyətimizlə oynayırlar. Biz ailələri tərəfindən boynuzlananlarıq. Bizim ailəmiz, nəslimiz, kökümüz, yaxınlarımız, qohum əqrəbə bizim döyüşə getməyimizi bəyənmir. Qalmış yadlar. Bugün hər yerdə biz danlanırıq. Mən demək istəyirəm ki, cümşüdü, mən şəxsən öz ünvanına deyirəm. Cümşüdü mən Nərminə erməni deyib dərsini boğazından çıxardaram. Onun üzürü bizə lazım deyil. Bugün əmr versin, erməninin kötüyünü də qaçmağa bizim hünərimiz də var, gücümüz də var. Bugün qadın deyib kimsə bizi taftalamasın, bizim şərfimizlə, xasiyyətimizlə oynamasınlar. Bizim övladlarımız var. Övladlarımız deyir ki, bugün sizin haqqınızda bu sözlər deyir. Niyə? Biz sizdən medal istəmirik, biz sizdən mükafat istəmirik, alçan istəmirik. Sadəcə qadın adımızı şərəflə, qeyrətlə qorumuşuq, vətən yolunda canımızı qoymuşuq. Bugün də gəlmişik, bizə dəyməyin. Bizə dəyməyin. O deyirlər, ey canavar. Biz canavar kimi bir şey. Amma düşdüyümüz mühitdə özümüzü də idarə edirik. Amma bizim şərəfimizdən, xasiyyətimizdən oynayanlara verəcək cavabımız var. 92-ci ildə gəldilər qadınlar batalyonuna, batalyonların tərkibində olan qadınları yığmaq üçün həmin o cümşü mən Nərminəyə dedi ki, sən gedəcəksən həmin qadınlar batalyonuna. Sonra orada artıq əsiyi danışdı, mən Nərminə Abbasqıriyeva, Feruz qızı, cümşüdü söyən qadın mənəm dediyi sözə görə cavabını da alıb. Sizin taylarınız Bakıda gəzirlər, kef eləyirlər, siz döyüşə gəlmişsiniz, döyüşəcəksiniz. Mən də ona dedim ki, səni bir eləyərəm. Mən Nərminə demişəm. Onun sözü var idi, orada iminli məni çağrı idi, mən türmədə yatmıram, mən xarici dövlətdə deyirəm. Niyə bütün qadınların adına bu sözü dedi? Niyə?